Videomuza geçmezden önce kanala abone olmağı unutmayın. Sizin desteğiniz bizim için önemlidir. Ermənistan tarafından son dövrlər verilen açıklamalar onu gösterir ki, İrəvan sülhə hazır değil. Sülh terminini daha çok işletseler de, faktiki olarak ileri sürülen fikirler, işlerilen ifadeler, Ermənistanın terminoloji meselelerini öne çekmeleri, kabul edilmez şartlarla prosesi engellemeye, uzatmaya çalıştığını gösterir. Diğer taraftan, Ermənistan separatçı qurumun faaliyetine göz yumur. Bu da dikkatten yayınmır. Telegraf.com haber verir ki, bunu politolog Oktay Qasımov deyib. O bildirib ki, Ermənistan Xarici İşlər Nazirliyinin saytında hələ də keçmiş qondarma qurumla bağlı bölmə qalıb. Stat. İrəvan beynəlxalq təşkilatlara müraciətində tarixin arxivinə göndərilmiş rejimin də adı qeyd edilir. Bütün bunlar Ermənistanın sülh prosesinə hazır olmadığını göstərən faktlardır. Mirzoyanın açıklamasında Azərbaycan ərazilərinin mina xəritəsilə bağlı ifadənin yer alması bu ölkənin son 3 ildə bu xəritələr üzərində manipulyasiya etdiyini göstərir. Bu sübut edir ki, Ermənistan növbəti dəfə yalana əl atıb. İndiyə kimi təqdim edilən xəritələrin dəqiqliyi isə 25%-dən aşağıdır. Çünki həmin dövrlərə qədər Azərbaycanın bir xeyli əraziləri qeyri-qanuni şəkildə Ermənistana ya bağışlanıb, ya da onların istifadəsinə verilib. Həmin torpaqlar isə həmin dövrün xəritələrində Ermənistan ərazisi kimi göstərilib. Amma bunların heç birinin hüquqi əsası yoxdur. Sadəcə olaraq, hansısa vəzifəli şəxsin direktivi əsasında icarəyə və yaxud istifadəyə verilmiş torpaqlar kimi qeyd edilib. Örüş yeri, meşə zolaqları və s. ərazilər nəzərdə tutulur. Sonradan isə Ermənistan bu torpaqları da nəzarətində saxlayıb. Ona görə də məhz həmin dövrün xəritələrinə istinad olunur. Qazağın 7, Naxçıvanın Kərki kəndi həmin xəritələrdə Azərbaycan ərazisi kimi göstərilib. Ermənistan isə bugünə qədər həmin kəndləri boşaltmaq istəmir. Belə olan halda Ermənistanın niyyəti tam aydın görünür. Statın sonu. Videomuzu beğendinizsə kanala abone olmağı ve videonu beğenmeyi unutmayın.